Hər vaxtınız xeyir Qurban bəy, Valide xanım, hər kəs salamlayıram. Bütün izləyiciləri, Azərfilm ailəsini salamlayıram. Qurban bəy, siz çox mühüm bir məsələyə toxundunuz. Bayaqdan baxıram. Bu, Vüsal Ələsgərovun ifadəsindən bağlı. Məsələ burasındadır ki, mən hüquqi tərəfdən demirəm, sadəcə faktoloji, yəni hüquqi məsələləri siz çox gözəl izah edədiniz. Demək, Vüsal Ələsgərovun ifadəsi yeganə ifadədir ki, istər istintaqda, istintaq təbii ki, o barədə ayrıca icazənizlə bir iki dəqiqə danışacağım. Yeganə ifadədir ki, istər məhkəmədə, istər istintaq dövründə orada Zakir Həsənovla Nəcməddin Sadıqovun adı çəkilir. Böyle. Bu cinayətin təşkilatçıları kimi. Və onlar şübhəsiz ki, onlar barəsində bütün vəsadətlər verilməlidir, bütün tələblər irəli sürülməlidir, hüquqi yollarla Qurban bəy dediyi kimi və onlar məhkəmə istintaqına dəvət olunmalıdır. Adamın adı çəkilir. Məhkəmənin borcudur ki, çağırsın onu, sorğulasın. Ən azı şahid kimi, misal, deməli, Ələsgərovun ifadəsində deyilir ki, deməli orada 5 nəfərin adı çəkilir. Birini ancaq müavin deyir, Müdafiə Nazirinin müavini. Adını demir kimdir. Onu hakim dəqiqləşdirməli idi. Deyə dəqiqləşdirmir, üstündən keçir. Qurban bəy, baxın, deməli bütün ifadələrdə, istintaqda da alınan ifadələrdə məhz Müdafiə Nazirinin rəhbərliyini xüsusilə də Nəcməddin Sadıqovu kənar saxlayıblar. Məsələn, bugün İşkəncə verənlər arasında məhkəməsi gedən, tutulmuş, hələ məhkəməsi başlamamış şəxslərin bir nəfər də olsun SAT nümayəndəsi yoxdur. Halbuki SAT bilavasitə həmin işkəncələrdə iştirak eləyib, özü də o birisilərdən daha uzun müddət iştirak eləyib. Və ölümlərin də bir çoxu məhz onların əlində olubdur. İndi biz bilmirik, həmin o SAT komandiri Cəfər Seyidovu, Qasım Məhmədovun istintaq qrupu sorğulayıb ya sorğulamayıb. Sorğulayıbsa bu sorğulama protokolu tərtib olunub ya olunmayıb, işə əlavə olunub ya olunmayıb. Baxın nə qədər suallar var. Ona görə işləri oxumaq lazımdır. İşləri mütləq oxumaq lazımdır və bütün bu faktları araşdırmaq lazımdır. Məsələ burasındadır ki, Cəfər Seyidovu ona görə qoruyurlar ki, o bilavasitə hər dəfə Mingəçevirə işgəncələrə getməzdən əvvəl Nəcməddin Sadıqovun kabinetində olub və ondan şəxsən təlimatlar alıbdır. Deməli, Cəfər Seyidovu kənar saxlayırlar ki, o Nəcməddin Sadıqova qarşı birdən ifadə verər. Hikmət Həsənov bu bilavasitə Nəcməddin Sadıqova və o cümlədən də Zakir Həsənova qarşı ifadə verəcək şəxsdir, onu kənar saxlayırlar. Ya saymayıb gəlməyib istintaqa, əgər istintaqı kimsə özü də ayağında bu qədər cinayət olan, bu qədər cinayətlər törətmiş korpus komandiridir, bunun tabeliyində olan 2000-ə dək, bəlkə də daha çox insana işgəncə veriblər və bu üçün şəxsən işgəncələrdə iştirak edib və buna qarşı yüzlərlə şahid və zərər çəkmiş ifadəsi var. Bu adam istintaqa necə gəlməyə bilər? Bu istintaqın dəyəri nədir ki, əgər onun qolundan tutub polislə qandallayıb gətirib sorğulamırsa? Deməli istəməyiblər də Qurban bəy. Elə deyil, elə deyil. Çağırmayıblar. Bəli, çağırmayıblar ya da istəməyiblər. Ya da çağırıblar, hala xətirin qalmasın, deyib gedin işinizlə məşğul olun. Hilal Nəcəfov. Hilal Nəcəfov bilavasitə sorğulanmalı şəxsdir və o bilavasitə Nəcməddin Sadıqovdan tapşırıq alıbdır. Deməli, Nəcməddin Sadıqova gedən bütün yolları bağlayırlar. Onda biz hansı cinayətin hüquqi qiymət almasından danışa bilərik? Ümumiyyətlə, danışa bilərik mi bu barədə? Zakir Həsənova qarşı ifadə verəcək şəxslər həmin o şəxslərdir. Və bütün baba bu sadaladığım məsələlərin arasında
yegane ona karşı, onlara karşı ifade bu Vüsal Ələsgərovun ifadəsidir. Ona görə biz indi zərər çəkmişlər, prosesdə iştirak edən vəkillər, əgər vəkillər varsa bildiyim qədər var, Valide xan dedi ki, var və getməlidir bu məsələnin üstündə ki, Vüsal Ələsgərovun ifadəsində adı çəkilmiş şəxslər məhkəməyə çağırılmalıdır. İstintaq çağırıb, çağırmayıb, bilmirəm. Biz bilmirik orada nə baş veribdir. Təəssüf ki, materiallar anladığım qədər tam oxunmayıbdır. Materialla tanışlıq tam aparılmayıbdır. Bu adamların hamısı, amma məhkəmədə ifadə var və bu ifadəni artıq kütləvi informasiya vasitələri də yayıbdır. Hər yerdə deyilibdir, hamının gözü qabağında. Sabah məlum olsa ki, onu məhkəmə protokoluna əlavə eləməyiblər. Şəxsən mən təəccüblənmərəm, açığı. Çünki o qədər saxtakarlıqlar var ki, qalırsan belə ki, görəsən yaxşı bu adamların adı çəkilibdir. Məni tutsalar, mən desəm ki, Qurban Məmmədov deyib. Qurban Məmmədov Interpola axtarışa verəcəklər. Bəs buradan bura Nəcməddin Sadıqovu niyə çağırıb sorğulamırlar? Onu da qoyduq bir kənara. Cəfər Seyidov niyə kənarda qalıbdır? Onu da qoyduq bir kənara. Hikmət Həsənov bəyəm. Bu qədər mi əl çatmazdı? Qurban bəy, burada bir tendensiya görünür. Açıq aşkar. O dəfə Valide xanıma da dedim. Hakimiyyət zərər çəkmişlərdən və onların hüquqlarını qoruyan şəxslərdən, yəni hamılıqla mən deyirəm, bizdən daha çaşqın vəziyyətdədir. Bilmir neynəsin. Bir tərəfdən çox məmnuniyyətlə, çox böyük həvəslə bu işi bağlamaq istəyərdilər 19-cu ildə olduğu kimi. Digər tərəfdən isə baxırlar ki, məsələ gündəmdən düşmür. Qalıblar belə ki, neynəyək? Mən də istintaqa, məhkəməyə, siyasi hakimiyyətə bir tövsiyə vermək istəyərdim. Belə baxıram ki, məsələn, tövsiyələrimizi yeri gələndə eşidirlər. Vaxtilə dedik ki, Laçın dəhlizində yumşaq gücdən istifadə eləməklə asta-asta onu nəzarətə götürmək lazımdır. Elədilər, sağ olsunlar. Dedik ki, nə şəkildə, nə keyfiyyətdə elədilər, bu başqa məsələdir, əsas nəticədir. Dedik ki, hər bir dövlətin suverenliyi onun öz sərhədinə nəzarətdən başlayır. Laçın dəhlizindən bağlı 3 günlük, 3 tərəfli 20, deməli 10 noyabr 2020-ci il tarixli bəyanatda heç bir öhdəliyi yoxdur Azərbaycanın sərhədlə bağlı. İndi bugün məlumat yayıldı, rəsmi məlumat ki, artıq sərhəd demək nəzarət postu yerləşdirilibdir. Çox gözəl. İndi bunu da eləyin də, bunu da eləyin. Çağırın bu adamları sorğuluyun. Çağırın bu adamları cəzalandırın. Yəni Nəcməddin Sadıqovu qorumaq o qədər mi vacibdir ki, buna görə Azərbaycanı, dövləti, ölkəni indiki mürəkkəb situasiyada risk altına atırlar. Qurban mən belə bir məntiq eşitdim. Dırnaq arası məntiq. Məsələn, tutalım ki, Teymur Məmmədovu ona görə sorğulamırlar, həbs eləmirlər, cəzalandırmaq istəmirlər ki, o ön cəbhədə olan bir korpusun komandirinin müavinidir. Birdən orada hansısa təxribat törədər. Qəribə məntiq, elə deyilmi? Onda niyə qorxmursunuz ki, bunlar dövlət çevrilişi eləyə bilər, bunlar dövlətə xəyanət eləyə bilər, qiyam qaldıra bilər. Bundan niyə qorxmursunuz? Təbii ki, bu boş, məntiqsiz bir əsaslandırmadır. Dövlətin gücü qarşısında kimdir Teymur Məmmədov? Dövlətin gücü qarşısında, özdə bu cür repressiv dövlətin gücü qarşısında kimdir Hikmət Həsənov? Kimdir Nəcməddin Sadıqov? Kimdir Zakir Həsənov? Sadəcə görünən budur ki, Qurban bəy, Azərbaycanda bu barədə bir qədər sonra daha ətraflı danışacağım. Azərbaycanda bir paradoksal vəziyyət yaranır. Əgər paradoksal burada çox yumuşaq ifadədir. İstər hakimiyyətin daxilində, istər müxtəlif qurumlarda, bir dövlətlərin, müxtəlif dövlətlərin yumuşaq desək, tərəfdarları toplaşıbdır, gruplaşmalar. Bir gruplaşma bağlıdır Rusiya, təbii ki, ən böyüyü. Bir gruplaşma bağlıdır, nə bilim, Türkiyə, digəri İsrailə, Allah bilir, üçüncüsü, dördüncüsü, nə bilim, hansısa banan ölkəsinə və
Azərbaycanda dövlət qalıb kənarda, dövlət maraqları qalıb kənarda. Bunlar bir-birindən döyüşməklə məşğuldular. Təbii ki, xarici himayədarlarının verdiyi tapşırıqlar və təlimatlar əsasında. Belə dövlət idarəçiliyi olmur. Dövləti bütün 5-ci kolonlardan təmizləmək lazımdır. Bax, bunun adı 5-ci kolondur. Bütün, istisnasız olaraq. Mənim dövlətimin daxilində nə Rusiyanın 5-ci kolonu olmamalıdır, nə İranın, nə Türkiyənin, nə İsrailin dəxli yoxdur. Hər bir dövlətin öz marağı var. Bizdə niyəsə belə hesab edir, o dəfə Valide xanımla da söhbətimiz oldu bu barədə. Türkiyə səfirliyi qarşısında etiraz aksiyası keçirmək. Əzizim Valide xanım, Valide bacım, əgər Türkiyə səfirliyi bilmir Azərbaycanda nə baş verir? Bilirlər. Ondan böyük şeylər Türkiyənin özündə baş veribdir. Ona görə hər zaman demişəm ki, bu məsələni biz daxildə öz gücümüz və cəmiyyətin gücü hesabına həll etməliyik. Heç kim bizə bu işdə kömək olmayacaqdır. Yalnız o zaman xatırlayacaqlar ki, ondan Azərbaycan hakimiyyətinə təzyiq etmək üçün lazımdır. Bununla da bütün bu şeyi gözdən salacaqlar. Ona görə biz bu gün işimizi həm hüquqi baxımdan, həm ictimai müzakirələr baxımından düzgün qurmalıyıq. Strateji xətt götürməliyik. Strateji xətt isə budur. Hakimiyyət anlamalıdır ki, nə qədər ki bu zərərsizləşdirilməmiş xəyanətkar dəstələr mövcuddur, cinayətkar dəstələr mövcuddur, onlar da cinayət törədirlər. Bugün artıq nümayəndələri məhkəmə qarşısındadır. Bunlar dövlətə təhdiddir. Azərbaycan dövlətinin mövcudluğuna təhdiddir. Azərbaycan xalqının mövcudluğuna təhdiddir. Və eyni zamanda da elə hakimin hakimiyyətin özünə təhdiddir. Ona görə bu məsələni bitirmək lazımdır. Bunun üçün isə biz ictimai müzakirələri intensivləşdirməliyik. Biz bir qədər, belə deyək də, Qurban bəyin məsələn 2 gün fasilə götürməsi, bunu əslə belə tənqid və ya qınaq estağfurullah mənasında demirəm. Çünki həmişə demişəm ki, bu işi fiziki olaraq həyata keçirə bilmək, bu müzakirələri daimi aparmaq doğrudan ağla sığmaz bir güc, enerji tələb edir. Mən bunu özümdən görürəm. İndi Azərbaycandayam. Mənim sadəcə olaraq patoloji vaxtım çatmır. Katastrofik vaxtım çatmır heç nəyə. Və oturasan aylarla, artıq illərlə bu işlə məşğul olasan, mənimlə gəl ki, biz hamımız buna dəstək olmalıyıq. Və dəstək olmalıyıq ki, bu ictimai müzakirələr öz məcrası üzrə geçsin. Biz unutmamalıyıq ki, təkrar istintaqın təyin olunmasının yeganə səbəbi ictimai müzakirələr olubdur. Hələlik bu qədər. Teşekkürler. Tamamıyla doğru. Tamamıyla doğru. Ruslan Bey bayağı nasıl demek istiyordu? Dedi sözü yoksa yok. Kurban Bey, ben bir sual vermek istiyorum. Ha. Yani bu, ben aslında bu sualı ben Kamran Ali'ye vermek istiyorum. Prosto siz hukuku bildiğinize göre ben sizden cevap istiyorum. Vüsal Eleskiyoğlu niye tutulub? Asker niye tutulup Bəli. Terterde kimse kanunsuz emrini izin edip cinayet törettiğine göre cinayetkar teşkilatın üzvü olarak cinayet törettiğine göre hapse olunur. Çok sağ olun be. Ben bu sözü yine de Kamran Aliyev'e demek istiyorum ki niye Teymur Məmmədov tutulmur? O da Ərbistan komandiridir. Vüsal Ələsgərovun tabiçiliğinde ölüm olmuyor. Ama düz demirəm ki yani cinayetkar değil. Hayır, cinayetkar da özü böyüğünden. Müteşekkil dəstənin bir qoludur ve müteşekkil dəstənin bəziləri isə çölde kalanları yeniden bir müteşekkil dəstə yaradırlar. Qurban Bey, bu futbola benziyor bu. Bu futbola benziyor. Cəzalandırılmış belə deyək, futbolcu çıxardırlar qırağa, yeniden birini getirirler. Bunlar bu günler Vüsal'ı koyuplar qırağa, Vüsal'ın yerine başkasını getirip hazırlayırlar. Belə bir vəziyyət yaranır. Mənim bu sualıma eğer ki istintaq ya da ki baş prokuror cevap verə bilir, verə bilmir. Yani bu günler açıq görsənir ki mənim bu sualıma cevap verə bilmir. Eğer cevap verə bilseydi Teymur Məmmədovu tutardı. Eğer Teymur Məmmədovu tuta bilməyibsə
Deməli, istintaqın aparılması, mən demirəm istintaq pis aparılıb. İstintaqda bizdən kəlmə kəlmə bütün sözləri yazıblar, alıblar, ifadələrimizi alıblar. Amma bizim ifadələrimizə görə hansı addımlar atılıb? İfadələrimizi keçən adamların hansıları tutulub, kimlər tutulub? Ruslan Bey, bir dakika. Bəli. İstintaq materialları ilə tanış olanda sən Teymur Məmmədovun ifadəsini oxumusan mı? Teymur Məmmədovun xeyir. Ramil Ələsgərovun, Zakir Ağayevin, Rabiyevin. Mən sənə Teymur'u soruşdum. Xeyir, oxumamışam. Valide hamısı Teymur Məmmədovun ifadəsini oxumusunuz mu? Var mı sizdə? Bəli, Qurban Bey, oxumuşam. Var həm də. Əliniz daxta var mı? Surəti var mı sizdə? Yox, hələ telefonumdadır. Oxuya bilərsiniz mi onu? Və yaxud da hələlik hazır deyil sonra. İmumi bir məlumat verə bilərsiniz mi ki, Teymur Məmmədov nə ifadə verir və kimlərin adını çəkib? Qurban Bey, adları çəkilənləri də indi bilmirəm, deməyim olar olmaz. Mən o protokoldan burada deyə bilərəm oxuduqlarımla. Demək olar olmaz yox. Demək artıq lazımdır, xalq bilsin. İstintaq bitirmiş gedir məhkəməyə. Məhkəmə də açıq gedir. Açıq məhkəmə iclası gedir. Burada artıq istintaq sirri yoxdur. Qurtarıb istintaq sirri. Xalqa deyin, xalq bilsin, da nə baş verir? Teymur nə deyib o? Kimlər adını çəkib? Deyib, mən kimin əmrinizə eləmişəm? Neyin eləmişəm? Buyurun, deyin, xalq bilsin. Bəli, Qurban Bey, Teymur Məmmədov hər kəsin adını çəkib orada. Hikmət Həsənovun orada nə cür əvvəldən axıra iştirak eləyibdi. Hikmət Həsənov Nəcmədin Sadıqovdan aldığı, indi ola bilər ki, nə isə səhv eləyirəm. Amma dəqiqin deyim ki, Hikmət Həsənovdan o deyir bizə əmri, bu işin Hikmət Həsənov orada olubdur və mən Hikmət Həsənovun əmri altında tabiçiliyində olmuşam. Hikmət Həsənov olmayanda Fuad Ağayev, o indi kənsitron hüquqşünas var, mənim Fuad Ağayev verdiyi əmr mənim əmrimdir. Bax, elə bir de ifadəsə verirdi ki. Deyirdi ki, mən olmayanda Fuad Ağayevin dediklərim mənim adımdan deyilib izra eləməlisiniz. Bəli, bəli. Qurban Bey, bəli, Fuad Ağayev hətta elə hərəkət edirmiş ki, elə bir Hikmət Həsənovda hələ yüksək. Yəni ki, heç kəs saymırmış, o sözdə hər dəfə gəlib gedə də deyirmiş ki, mən olmayanda mən əvəzdən elə bilin ki, Fuad Ağayev Hikmət Həsənovdur. Bütün əmrlərinə borçsuzunuz, sözsüz, tabi olasınız. Aydındır, bu hərbin qanunudur, komandir öz yerində istədi adamı qoyub gedə bilər. Qurban bəy, üzr istəyirəm. Qurban bəy, çox üzr istəyirəm. Buyurun, buyurun, buyurun. Nə hərbi qanunvericilikdə, nə nizamnamədə elə bir şey yoxdur. Komandir gedəndə öz yerinə növbəti pillə komandiri təyin edib səlahiyyətləri ona verə bilər. Fuad Ağayev heç kimdir. Statusuna görə o adi bir hüquqşünasdır korpusda. Teymur Məmmədov isə korpus komandirinin müavini olubdur. Və əgər korpus komandiri gedirsə, onun səlahiyyəti keçir, qoy hərbiçilər desin, onlar məndən yaxşı bilərlər, keçir baş, korpusun qərargah rəisinə. O yoxdursa, keçir müavinə. Müəyyən bir hierarxiya var. Sadəcə olaraq, o cinayətkar təşkilatda Fuad Ağayev mühüm rol oynadığından, bax, bunu da istintaq araşdırmalıdır ki, niyə Fuad Ağayev? Kimdir Fuad Ağayev ki, Teymur Məmmədov, korpusun qərargah rəisi, korpus komandirinin müavini, ona tabi olunur. Kimdir Fuad Ağayev? Teymur Məmmədov onda hərbi hissə komandiri olub. Üzr istəyirəm. Olsun lap hərbi hissə komandiri. Amma yenə deyirəm ki, Hikmət Həsənov cəhənnəm olub gedir harasa, onun yerində yanında müavin var mı? Var. Mübariz Rzayev müavin olub. Belə demək. Digərlər olubdur. Baxın, burada nə baş veribdir, Qurban bəy? Burada faktiki olaraq siz deyən kimi cinayətkar təşkilat qurulubdur və həmin cinayətkar təşkilatın özünün iyerarxiyası qurulubdur. Yoxsa korpus komandiri korpusun qərargah rəisinə necə deyə bilər ki, sən hüquqşünasa tabisən? O hüquqşünas kimdir? Onun səlahiyyətinin konkret çərçivələri var. Və bunlar faktiki olaraq adi bir cinayətkarın, Fuad Ağayevin
bir yaramaz gədənin əmrini çirilikləri. Təsəvvür edirsiniz, söhbət nədən gedir? Təsəvvür edirsiniz, belə ordu bizi hara aparır? Bunun içində bir polkovniki, nə bilim, bir generalı, bir korpus komandirinin muavini, bir korpus qərargahının rəisi tapılmayıb. Bir ləyaqətli adam tapılmayıb ki, buna sual versin ki, ay nə mənə? Sənin bizim başımızın üstə qoyduğun bu nəmənə kimdir ki, biz ona tabi olaq və onun əmrinlə cinayət görəcək. Ona görə bunların hamısının dərisinə saman təpilməlidir. Bunlar Azərbaycan ordusunda elə bir şey yaradıblar ki, bu orduyla, bu möcüzədir ki, Azərbaycan əsgəri möcüzə deyil, yox, xalqın canı, qanı bahasına əldə olunmuş hərbi qələbədir 20-ci ildə. Bax, bu hierarxiya, bunlar götürüblər, ordu hierarxiyasını, hərbi hierarxiyanı, nizamnamədə nəzərdə tutulmuş hierarxiyanı cinayətkar təşkilatın hierarxiyasından əvəzləyiblər. Bax, bu da söhbət. Bax, bu ən dəhşətli şey budur. İstintaq bunu araşdırıbmı? Hikmət Həsənov birinci buna görə bir konkret cinayət məcəlləsinin bir maddəsini almalıdır. Səlahiyyət həddini aşma. Onu da eləməyiblər. Heç bir şey eləməyiblər. Və bildiyim qədər Hikmət Həsənov sadəcə olaraq istintaqı uzaqlara yola salıb. Çağrışa çox pis reaksiya verirdi. Qurban bəy, mən Temur Məmmədovun çəkdikləri adı çəkimi yazıb götürmüşəm hamısının burada. Çəkim adları. Bir dəqiqə deyək, Taras beni deyəcəm. Mən minnətdaram, təşəkkür edirəm deməli, Ərəstun bəy ki, mənim səhimi düzəltdi. Oradan da o nizamnamədə nəzərdə tutulan özündən sonraki vəzifəli şəxsi yerinə qoya bilər, təyin edə bilər. Bu fikir doğru düzgün ifadə olunmalıdır. Mən fikrimi düzgün ifadə eləmədim. Söhbət ondan gedir ki, Hikmət Həsənov yerinə ya qoya bilərdi Mübariz Rzeyevi, ya Qiyas Sad şeyi, Abbasovu, Qiyas Abbasovun müavini olubdu, ya da Babək Səmitlini. Bu üç adam o vaxt məndə olan məlumata görə onun müavini olubdu. Söhbət ondan gedir ki, burada cinayətkar təşkilatı, Ərəstun bəyin çox gözəl təsvir elədi, onu izah elədi. Cinayətkar təşkilatçısı, deyək ki, o tabisilik və rank, vəzifə ranklarına görə adam tapşırıb başqa bir cinayətkara. Söhbət nədən gedir? İndi əsas vətənlər diqqətdən qulaq asın, Validə xanım adları oxuyacaq. Mən bunu bilirəm ki, kim orada nə ifadə verib, nə inibdir. Mənim üçün maraqlı birisi nədir? Mən istəyirəm, Azərbaycan xalqı bilsin ki, istintaq adı altında, prokurorluq adı altında fəaliyyət göstərən bu nəmənələr nədir əslində? Qanun tələb edir ki, əgər bir adam ifadə verərkən kiminsə adını çəkir, mütləq o adı çəkən adam dindirilməlidir və onun adını çəkən adamdan üzləşdirilməlidir. Teymur Məmmədov açıq şəkildə onun düşürlər onun üstünə, hamı onu qınıyır, o belə-belə. Teymur Məmmədov ifadə verib ki, mən kiməm? Mən əmir quluyam. Mənə əmir verir filan kəs və o da əmri Nəcməddindən aldığını deyib bizə. Qasım Məmmədov nə eləməli idi? Qasım Məmmədov mərzə eləməlidir. Baş prokurora ki, cənab prokuror. Adam belə bir ifadə veribdi. Biz generalları dəvət eləməli dindirməyə. Xahiş edirəm, rəhbərliyini danışın. Yuxarı rəhbərliyidə. Niyə? Çünki Azərbaycanda qanunlar, yazılı qanunlar işləmir deyə. Mən yazılı olmayan o qanunları istəyirəm, sizə izah edəyəm ki, bu, nə baş verir, necə baş verir bu şeylər, bu prosedura. Baş prokuror məruz edir prezidentə ki, cənab prezident, belə hallar meydana çıxıbdır. Mən dindirməliyəm generalları. Niyə prezidentə deməlidir bunu mütləq? Çünki prezident Ali Başkomandandır. Prezident Ali Başkomandan kimi bilməlidir ki, generallar sabah dindirməyə çağırılanda ola bilsin ki, bir sutka, iki sutka dindirilsin və yaxud da haqqında həbs qəti imkan tədbir etsin, saxlanılsın, Ali Başkomandan tədbir görməlidir vaxtında ora. Bu mütləq məruz olunmalıdır. Kamran Əliyev bunu eləməyib. Eləyibsə, İləm Əliyev imkan verməyib. Niyə? Çünki Hikmət Həsənov, Ərəstun bəy, yəqin siz də bilirsiniz ki, dəfələrlə orada-burada danışır və mesaj verir.
ki mən vaxtında sözümü demişəm, heç kəs məni dindirə bilməz. Mən prezidentin tapşırığını verəmişəm. Bitdi. Mən vaxtında ifadəmi vermişəm. Kimə? Prezidentə sözümü demişəm. Bəli, məhz o ifadəni işlədib. Üzr istəyirəm Qurban bəy ki, mən ifadəmi birinci şəxsa vermişəm. Özə bir neçə yerdə işlədib bu ifadəni. Bu da çatır bizə dostlar. Və bunu yayırlar ictimaiyyədə. Burada indi Qasım Məmmədov nə eləməlidir? Teymur Məmmədovun ifadəsi Valide xanım indi deyəcək kimdən adı çəkilib. Hamısı dəvət olunmalıdır generallar. Dindirilməlidir, yoxlanılmalıdır, yalan deyir, düz deyir. Və onun əsasında üzləşmə olmalıdır və ən vacibi nədir? Ən vacibi həsən vətənlər. Həm adamların hamısının haqqında cinayət işi qaldırıb, onlar cinayət məsuliyyətinə cəlb edilməlidirlər və bir yerdə bu işlə bərabər məhkəmə göndərilməli idilər. Amma Kamran Əliyev bunu eləmir. Qasım Məmmədov bunu edə bilmir. Niyəsini sonra biz izah edəcəyik. Bəkir Orucov məhkəməsində Valide xanım çox ki, mən orada iştirak edibdi ya başqa məhkəmələrdə demək, deyəsən Bəkir Orucov məhkəməsində. Müttəhimlər vəsadət qaldırıblar ki, bizim haqqımızda olan həbs qəti imkan tədbirini dəyişin, bizi evə buraxın. Biri deyib ki, mənim atam xəstədir. Atam xərçəkdir. Biri deyib ki, mənim iki uşağım var. Biri deyib, nə bilim, filan problemim var. Orada zərər çəkmişlərdən bir neçəsi çox gözəl cavab veriblər onlara ki, bəs siz bizə işkəncə verəndə, orada filan kəsləri öldürəndə fikirləşmiş bizim atamız var. Bizim atamızı siz xəst elədiniz. Bəs fikirləşmədiniz ki, bizim balamız var. Bizim balalarımız bala deyildi, sizinki baladır. Ona görə etiraz edirik. Həbs qəti imkan tədbirini dəyişdirməsinə, ev dustaqlığına buraxılmasına və s. Zərər çəkmişlərin mövqeyi bu formada olduqca narahat olmayın, haqq bərpa ediləcək, heç narahat olmayın. Uzana bilər. Hürmətlər əslində mənim gözəl bir statusu mən oxudum səhər-səhər. Ən ədalətli hakim zamandır deyə. Ədalət yadırda qalsın. Ədalətin təntənəsi uzana bilər. Amma mütləq o qalib gələcək, çünki ilahi qayda belədir. Sadəcə bizdən tələb olunadır ki, bu zamanı sürətləndirək, bu ədalətin bərpasını tezləşdirək. Bunun üçün ədədə bir işləmək lazımdır. Xahiş edirəm, Valide xanım, oxuyun adları, xalq bilsin ki, Teymur Məmmədov kimin adını çəkib. Biraz deyəsən, Qurban bəy, internetdə zəiflik var, oxuyuram. Rauf Kişiyev, hüquq idarəsinin rəisidir. Anar Cavadov, komandir müavinidir. Tələsməyin, bir dəqiqə. Asla deyin, hamı öz qeydinləsin. Rauf Kişiyev. Rauf Kişiyev. Bunların hamısını ərəstürmə gözəl tanıyır. Demək, hüquq şöbə idarəsinin rəisi, elə mi? Bəli. Sonra? Anar Cavadov, komandir müavini. Anar Cavadov, hansı, necə var komandir müavini? Süleyman Aşkın. Tabur komandiri 703-də olmuşdu. Hikmət Həsənov, korpus komandiri. Süleymanov Daşqın? Bəli, Süleymanov Daşqın, tabur komandiri. Sonra Hikmət Həsənov? Hikmət Həsənov, korpus komandiri. Firdovsi Bəyov. Firqadanın qərargah rəisi. Sonra? Fuad Ağayev, korpusun hüquqşünası. Qəhrəmanov Cabir. Deməli, ayın birində, ikisində orada olanlardır bunlar. Qəhrəmanov Cabir, gizir. Mehdixan adı çəkib, MTN. Sonra amma onu ayın ikisindən sonra, deyəsən, Hikmət Həsənov oxuduğum zatdan olan heç birini bu deyib, əmr verib ki, boşlamayıbdır. Milli təhlükəsizliyi bir nəfər iştirakçısını da ora boşlamayıbdır. Mehdixan Milli Təhlükəsizliyən. Babək Səmidli, Hikmət Həsənovun mavinidir. Psixoloji işlər üzrədir. Dəyanət əks kəşfiyyatçı. Osobist deyirlər, o dəyanət, bax, odur. Dəyanət asabist? Bəli. Faik Musayev, Bərdə hərbi polisinin rəisi. Bir dəqiqə. Faik Musayev, hərbi polisinin rəisi. Bərdə hərbi polisinin rəisi. Bərdə. Bir baxın, dostlar. Mədəl. Bərdə hərbi polisinin rəisi.
onun özünün rəisinin xəbəri olmadan, əmri olmadan o işdə iştirak edə bilərmi? O dövrdə Respublikanın hərbi polis rəisi kim olub? Bunlar hamısı araşdırılmalıdır. Sonraki mühazirə gedir, buyurun. Mədəd, əks kəşfiyyat, elə adı keçmişdir, onun familiyası yoxudur. Məmmədəli Mirzəyi. Mədəd əks kəşfiyyat yazılmışdır. Amma familiyası yoxudur, elə Mədəd yazılmışdır. Necədən Mədəd? Əks kəşfiyyat. Teymur elə yazıb, Mədəd elə adı yazılmışdır. Hə, ifadəsində elə yazmışdır, familiya yazmamışdır. Aha, sonra? Məmmədli Mirzəyi. Nəbiyev Coşqun. Məmmədli Mirzəyi. Yazmamışam qabalında, o yazmamışdı, yəqin ilə ad çəkmişdi. Nəbiyev Coşqun. Uşaqlar bilir, o Nəbiyev Coşqun da yenə Hikmət Həsənovun tabiçiliyində olandı. O, onun, qurban bəy, çox çəkilib ona zərər çəkmişlər ad tərəfindən. Fuad Məmmədov, Tərtər hərbi prokurorunda, Fuad Məmmədov, Tərtər hərbi prokuroru, mankisində orada olub gəlibdi. Bir dəqiqə. Fuad Məmmədov. Deməli, hərbi prokuror Fuad Məmmədov. Fuad Məmmədov. Dostlar, sual verəm sizə. Hərbi prokuror Xandan Vəliyevin əmir və göstərişi olmadan Fuad Məmmədov işgəncə prosesində iştirak edə bilərdimi? Yox. Təşkilatı kimdir? Xandan Vəliyev. Sonra? Tural Abdullayev, briqadanın hüquqşünası. Tural Abdullayev. Sonra? Emin Kamalov. Emir Kamalov. Lidon desən. Kamalov, hə. Mətləb Şirinov. Bu adamların hamısının törətdiyi əməllər barədə Teymur Məmmədov ətraflı izahat verir. Bax, kimin orada əməri nə olub? Nə iş görüblər? Vəzifələri nə olub? Qəribov Rövşən. Qəribov Rövşən. Rövşən Qəribov. Bizim efirdə dəfələrin adı çəkilib bu adamın. Bahadır Əhmədov, həkim. Bahadur Əhmədov, həkim. Bir dəqiqə. Əhmədov, həkim. Dostlar, hamı özündə qeyd eləsin. Bilin ki, hansı dairədə məlumat iş gedir. Buyurun, sonra. Cəfər Seyidov, satın komandiri. Cəfər Seyidov, sat. Hilal Nəcəfov, kəşfiyyat baş idarəsinin rəisi. Hilal Nəcəfov. Sonra? Rasim Əliyev, şəxsi heyət baş idarəsinin rəhbəri. Rasim Əliyev. Bunlar hamısı generallar daha dostlar. Teymur Məmmədov bütün bunların hamısını ifşə eləyib. Buyurun, sonra? Zakir Ağayev. Qurban bəy, mən Zakir Ağayevin də ifadəsini oxuyacağım. Orada şəxsən Zakir Ağayevin özü Zakir Həsənova, nazirə. O çıxır, deyir ki... Siz... O lazım deyil. Rövşən şey deyin, bunu deyin. O lazım deyil. Hə. Ramil Əskərov. Ramil Əskərov. Daxili Təhlükəsizlik Baş İdarəsinin rəisi. Nəcməddin Sadıqovun bacısı oldu. Bəli. Sonra? Bəli, Ramil Əskərov. Rüstəm Ələskərov. Rüstəm Ələskərov. Sonra? Amma onu deyin ki, Qurban bəy, o sonrasının o qalanı yazmamışam. Hələ yazdıqlar, tam axıratan sizə deyim ki, hələ o haradasa qaldı bir kişi səhifə, mən biraz yarımçıq oldu, bunları yazdım. Qurban bəy, belə çıxır ki, Teymur Məmmədov Azərfridimi çox diqqətlə izləyibdi. Deməli, çünki bütün bu cinayətkarların adı bu efirdən çəkilibdi. Demək olar ki, hamısının. Əslən vətənlə, diqqətən qulaq alsın. Teymur Məmmədov 30-dan çox generalın, polkovnikin, vəzifəsinə görə hərbi hissə komandirinin, polk komandirinin, polk rəislərinin və mavillərin adını çəkib bir-bir kim hansı rol oynayıb onu danışır. Ola bilsin ki, Teymur Məmmədovun əlində kimsə ölüb. Şəxsi mənim qardaşım. Mən burada elan edirəm. Teymur Məmmədov əgər mənim dövlətimlə, istintaq orqanı ilə əməkdaşlığa gedibsə, səmimi olaraq bu cinayətin açılmasına iştirak eləyibsə və axirə qədər bu addım atacaqsa, təbii ki, dövlətin ona hansısa güzəşt edəcəyini də biz qəbul eləməliyik. Əsas cinayətkarların otağı çıxması üçün adam addımlar atır.
İndi ona imkan verirlərmi ki, yəsin məhkəmədə o dediklərini təşkilatı desin. O artıq gələcəyin işidir, amma biləsiniz ki, Teymur Məmmədov istintaqda kifayət qədər geniş bir ifadə verib, həm də tək Teymur yox. Sual başqadır. Bu qədər sübut ola. İşte Pərviz Pirməmmədovun ifadələri var. Həm istintaqda, həm məhkəmədə ifadə verir. Adam danışır. Zərər Səmişlərin ifadələri var. Ramin Mustafayev ifadələri var. Akilər. Belə dövlət idarə olabilməz ki. Sən bu qədər cinayətkar adı çəkilir burada. Bunlara söz demirsən. 5-6 nəfər bədbaxtı tutup Ramin məhkəməyə ki, güya iş aparır. Ha? Mən istəyirəm bu barədə tam öz fikrini desin. Cəmiyyət olaraq biz mövqeyimizi bilirək ki, ya bir dövlət kimi idarə olunmalıyıq. Qanun qarşıda bu bərabər olmalıdır. Kimliyinə nasıl olmayaraq. Ay, kimin fonduna pul keçirib, kim kimin qudasıdır, kim kimin qovumudur. Fərq eləməz. Bu tərtər işində barmağı olan barmağı, qolu olan qolu, biləyi olan biləyi, başı olanın başı vurulmalıdır və vurulacaq. Heç kəs buradan özün yerini xilas edə bilməyəcəkdir. Söhbət bizim dövlətimizdən gedirək kişilər. Mən soruşam Qasım Məmmədov, Kəmran Əliyev. Bu qədər faktor olarsa, xeyr ola bu adamlar haqqında tədbir görməmişsən və bu gündə bu adamlar hamısı vəzifədədirlər. Bunlar əsən vətənlər. Vəzifədə Ərəstur bəy kəmraşdırmıyıblar, bunlar. Bunlar bu gündə ordudadırlar. Və yaxlar bizim Bazafinim ailəsinin bir üzvü gözəl yazdı. Yazdı ki, o Teymur Məmmədovla bağlı deyilən fikir var ki, ay nə bilim güya, İndi hərbisdə komandiri, mavin nədir, təxribat öyrədənlər bölgədə. Hamısı boş şeylərdir burada. Nağından nə təxribat? Bir gecə, bir gecənin işi daha, bir gecənin. Gecə saat 3-də, 4-də əməliyyat, hamısı qolu qandalanır içəriyə. Prezident də dərhal Ali Başkomandan da onların yerinə yeni kadrları təyin edir və səlam. İrəli-irəli vətən fədailəri. Bitti. Buyurun, Ərəsdur bəy. Qurban bəy, mən bir əlavə eləyəcəm, bir iki dəqiqədə vaxtınızı alacağım, icazənizlə sonra tərk eləyim, əgər mənə suallar olmazsa. Diqqət yetirdiniz təkcə bu siyahıya, bu bir nəfərin ifadəsidir, ha hələ? Hələ bu bir nəfərin, Teymur Məmmədovun ifadəsidir. Bu işləri mən məsləhə görmədim deməyə, Ərəsdün bəy, ehtiyac oldu bu işləri. Bilirəm, Qurban bəy, deməli, ordunun nazirindən, tutmuş, baş qərargah rəisindən tutmuş, hərbi prokurorundan tutmuş, yüzü aşağı bütün bu komanda heyəti azğın, quzğun kimi tökülüb hərbiçilərin üzərinə sanki bunlar düşmən, qatı düşmən ələ keçiriblər. Hər vəhşiliyi törədiblər, hər alçaqlığı törədiblər, hər şərəfsizliyi törədiblər. Bu gündə ordu bu adamların əlindədir. Ən dəhşətlisi budur. Ən dəhşətlisi budur ki, Qurban bəy, bunlar o cinayət şəriklərini yerləşdiriblər müvafiq yerlərə ki, onlar çussunlar, onlar heç kim ələ verməsinlər. Keçən dəfə xatirinizdə rayondan qoşulanda mən dedim ki, bu həkimlər haqqında. Qurban bəy, mən adını xatırlamıram, çünki adlar o qədər çoxdur. Yadınıza gəlir bir həkim peyd olmuşdu, yazırdı o, siz də onun haqqında vermişdiniz. Qəzetlərdə filan da bu tərtər işinlə bağlı. Mən dəqiqləşdirdim, bu adam bilavasitə rəy verənlərdən biri olubdu. Deməli, bunu zərər çəkmişlər özləri desinlər. Zərər çəkmişlərin nə qədərini aparıb Sarıcalı hospitalına yerləşdiriblər. Sarıcalı hospitalının rəisi, bax, bütün bu işgəncə proseslərində bilavasitə iştirakçıdır. Və bu adam bu rəylərin, saxta rəylərin, yəni erməni ilə cinsəl əlaqədə olub rəylərini və yaxud ürək tutmasından ölüb, nə bilim, ağciyərinin İltihabından ölüb, nədən bu rəylərin verilməli? Bəli, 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 bax bu adam. İndi mən sizə maraqlı bir şey deyəcəm, Qurban bəy. O Sarıcalı hospitalının rəisi də, bax bu yaramaz da
Bunların her ikisi, bugün birisi sardadır. Həmin o Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində hərbi komissiyanın, tibbi komissiyanın üzvləridir. Diqqət etsin. Ondadır, təşkilatdır. Harda yerləşmiş? Bəli, bəli. Və biz təəccüblənirik ki, niyə əlillik ala bilməyən, əlil ola ola öz əlillik dərəcəsini ala bilməyən insanlar gedib intihar edirlər. Bizim döyüşçülərimiz, bizim canını qoymuş qazilərimiz. Yaxşı, ayrı nə olmalıdır ki, biz bunlara cinayətkar təşkilat deyək və bunlar cinayətkar təşkilat kimi dəyərləndirilsin. Həkimlərəcə yerləşdiriblər, qurban bəy. Ağlı baş bunu, bəli. Bunu Nəcməddin Sadıqov eləyə bilərdimi başqa bir nazirlikdə? Bunu Zakir Həsənov başqa bir nazirlikdə eləyə bilərdimi? Əlbəttə ki, yox. Bəs bunun siyasi o, sadə dildə deyəcəm də, çətiri deyək və yaxud kırışası deyək, kimlərdir? İstintaqın borcuydu bunu tapsın. Amma bunu tapmaq üçün istintaq bu məsələni, bu törədilən cinayəti məhz cinayətkar təşkilat, yaradılmış cinayətkar təşkilatın əməli kimi qiymətləndirilməlidir. Neyiniblər? Qruplara bölüblər. Bir qrup burada, bir qrup orada, bir qrup burada. Məhz o təşkilat məsələsindən qaçmaq üçün. Razısız məndən? Tamamilə doğru. Tamamilə. Tamamilə. Mən bunu demək istəyirdim. Mənə sual olmayacaqsa digər iştirakçılar da var. Çox vaxt almayayım. Siz ya işi vaxtı başqa bir vacib işiniz yoxdursa tərk eləməsiniz. Yaxşı, bir dənə olabilsin ki söhbət əsnasında sual çıxsın. Bizim verilişin əvvəlində mən 2021-ci ildə bizim verilişlərdən bir hissədən verdim aparsa, mən hələ o vaxtı bu iş təzə başlayanda özür istəyirəm ki, sizi danışdırıb belə bir daha sizi incidirik. Ama... Mənim, qurban məllim, o qədər şeylər olub ki, hansın deyim, gətirib sən bunu döyürsən, yaxşı, bu onsuz da onu deyən oğlan mən gənə də deyirəm. Elə bir oğlan yoxdur ki, desin ki, mən dözməmişəm. Orada dözmək söhbəti yox idi. Bunlar vırırdı ölməyə. Vururdu ölməyə. Sonra götürür xalqın uşağını pəncərədən turluyur. Niyə turluyursan qurumsaq köpəy oğlu? Niyə turluyursan onu? Asfaltın üstünə niyə turluyursan? Hüseynov Mehmanı turlamadı. Ağazadə Elxanı turlamadı, Qafarov Salehi turlamadı. Qafarov Salehin polkovnik leytenantın ağzını gizir kimdə? Ağzı orada yaranıb. Ağzını cırıb qoymuşdu sol tərəfə. Niyə? Nəyə görə? 8 aydır bu volt olub gedib. Niyə? İndi də hamısını buraxırlar. Qua iş kəsirlər. Buraxırlar hamısı gəlib kişi işləyir. Nə işləyir? Üz istirəm. Hökum vermirsən, nə sən buna otel iş vermirsən? Niyə? Nəyə görə işləyir? Bunun hökum vermirsən de ne işledi? Göndermesen ki görək başımız xarab olsun. Ya çıxar birini saxla bura. Siz dediniz neçə nəfər atıblar asfalta? Qurban müəllim. Qurban müəllim. Mən tək görməmişəm. Yəni orada mən olmuşam. Mamed olur. Kaptan Yusubov zamin olur. Neymət adında bir gizir olur. Bir otaqda olmuşuq. Mən gördüyümə Hüseynov Mehmandır pəncərədən turluyurlar. Rəhmətli Ağazadə Elxandır pəncərədən turluyurlar. Qafarov Salehdir pəncərədən turluyurlar. Özləri. Turluyurdular qurban müəllim. Çığırırdılar ki, ay bu özünü atdı. Ay Allah evimi yıxsın. Nətər mən özümü atdım. Mənim əyəğim bağlı. Əlim daldan bağlı, gözüm bağlı. Pəncərədə qurban müəllim. Aprel döyüşündən qaba pəncərələri. Pəncərələri nə etmişdilər? Orada ermənin çənləri var idi. Bunu bilirlər. Çənləri doğradılar, list dəmirlər idi. Bax, Nətər deyimi barmaq yoğunluqda pəncərələrə vurdular. Sən bu pəncərədən bunu, Nətər bunu, demək, bu atonu, dəmir qırdı keçdik. Qurban müəllim, elə bir şey ola bilər, əyəqi bağlı, əli bağlı, gözü bağlı pəncərədən tullasınlar. Pəncərədən tullamaq təcrübəsi Azərbaycan polisində var. Bantizm idarəsində də dəfələrlə tutaqları döyüb, atıblar, öldürüblər. Azərbaycan polisinin təcrübəsində və bir çox rayon polislərində bu şeylər olubdur. Üçüncü mərtəbədən atıb öldürüblər ki, özün atdı.
son maraqlıdır. Soruşan da olmuş ki, bu adam öz evinde ölmək istəyirsə, öz evinde ne özünü öldürmürdü, gəlib polisdən özünü atır. Sən bunun başında onu açırsan ki, polisin 3-cü mərtəbəsindən özünü atıb öldürür adam. Bu şeyler hamısı danışın ki, qeyd olunur, araşdırılacaq hamısı. Qurban müəllim. Yaxşı, hep bunu burada, bu, o polisdə döyülməkdir, orada bu döyülmək deyildi, qurban müəllim. Bu polisən neydi? Bu deyildi ki, bunu vur ölsün. Ancaq ölümünə. Mən sizə bir şey deyim, indi bizim hörmətli İlham Aslanoğlu da hüquqşünas kimi dinləyir. Mən bir hüquqşünas kimi sizə deyim ki, siz indi danışırsınız. Bizim bu dostlar diqqətlə qulaq alsın mı? 17 Mart 2021-ci ildi. Biz müzakirələrə başlamışdı. Haradasa deyəsən 12-ci, 13-cü gündür. O vaxt görə dəliymişəm. Sizdən başqa zərər çəkmişdə danışıblar. Əslən vətənlər, dəyərli dostlar, biləsiniz. Deməli, zərbənin intensivliyindən, yəni dayanmadan 1, 2, 3, 4, 5 təpi vurursan, xəsarətin yetirilmə nahiyəsindən, İşkəncənin xarakterindən asılı olaraq işkəncə verənin niyyəti bəlli olur, subut olur. Yəni bu adamların niyyəti bunları öldürmək olub. Açıq şəkildə öldürülmüşlər. Adam yəni ən azı başa düşür ki, mən bunu eləyirəmsə bu ölə bilər. Adamın dırnağını çıxarıram, toxu, takıram ora, verəm toxa, babaşdan çırpmağa. Ola bir adam ürəyə dözməsin, ölər. Bunu hamısı şuurlu şəkildə eləyiblər. Mən bilirəm ki, bunları eşitmək, dinləmək hamınız üçün. Mən üzr istəyirəm valdə bacımdan, mən görürəm bayadan rahatdır. İlham bəy, səbirli olun. Belədir vəziyyət. Bu çox ağırdır. Mən bunu eşitmək, dinləmək ağırdır. Adam dözmür. Mən bilirəm ki, mənə sonra yazırlar ki, ağlamaqdan özümü saxlaya bilmirəm, neyinirəm, qəzəblənirsiniz. Amma başqa yolumuz yoxdur, dinləməliyik. Qardaşlarımızı, ballarımızı dinləməliyik. Biz hərbə oğul göndəririk, oğlun başı önünə oynatırlar. Bu adamlar qətlən və bilə-bilə, bunları məsələn öldürmək niyyətini bu işi görüblər. Məhkəmədən nə olub? Heç birinə ölüm maddəsi verilməyib. Baxın, bu qədər adam ölüb. Sən deyilmək, bəli. Toyuqdur, nədir? Toyuq girib, dəyib ölüb bu adamlara. Adam ölüb, adamı atıb öldürüblər. Adamı atırlar, adam qanır ki, atılanda adam öləcək də bu. Bunların heç birinə ölüm maddəsi verilməyiblər. İlham Əliyev, hörmətli cənab prezident, hörmətli baş ali komandan, ali baş komandan, sənin əskərinin başına bu oyunu açırlar. O əskərin başına oyunu açın, açılan oyun, şəxsən sənin öz başına açılan oyun kimi qəbul olunmalıdır. Sənin ailə üzvlərinə qarşı, oğluna, qızına qarşı olan hərəkət kimi, əgər sən doğrudan da prezidentsənsə, sən doğrudan da Qurana əl basıb, and içib, təminat vermirsənsə, sən bu gecəyi dünən sırağa günlə eləməliydin. Gecikirsən hər saatda. Ey Azərbaycan xalqı, başa düşün. Sən tələnin düz ortasındasan. Düz ortasındasan. Səni dağıda istər söküb dağıdıblar. Məhv eləyiblər sənin ordunu. Sənin qeyrətini, ləyəqətini əlindən alıblar. 2000-dən çox əskər təhqir olub, alçaldılıb. Bütün ordu hissələrində, hələ Ərəstur oruçluya mən buradan salam göndərəm, sağ olsun o günləri yenə dedim mən sizə. Müsahibəsində aydın oldu mən onda ki, sən demə ayrı-ayrı hərbi hissələrə, ayrı-ayrı qoşun növlərinə, müxtəlif formada üsullar, metodlarla hücumlar olub daxildən. Bu bizim hələ bildiyimizdir. Bu hələ valide xanımın, bu zərər çəkmişlərin özlərinin şəxsi qəhrəmanlığı hesabına, illərlə davam edən o şəhətlərin hesabına xalqa bilinəndir. Bu təhtərəcə təzə deyil, dürən çıxmayın, bu. Bunlar 3 ildir məliyirlərə söylərdə. Balası ölən analar, validə xanım kimi. Həyat yoldaşı öldürülən başlı qalan gəlinlər, yetim uşaqlar, su düşmədim. Buna necə ki, özünlük olaraq? Dostlar, eşitdiniz də, deməli, bazı zərər çəkmiş dedi ki, 3 nəfəri şəxsən mənim gözümün qabağında 3 nəfəri qolu bağlı, ayağı bağlı atıblar. İkinci, üçüncü mərtəbədən adam atılması bu işkəncə sayıla bilməz. Bu ən azı yanaşı qəsd edən adam öldürmədi. Ehtiyacda yox ha. Qəsd adam öldürmədi. Qəsdən iki növü var. Düzünə qəsd, yanaşı qəsd. Burada adam deyək ki, belə deyək də, öldürmək üçün niyyəti yoxdur. Amma atıda üçüncü mərtəbədən. Amma başa düşür ki,
ölə bilər. Bu da yanaşı qəsdən adam öldürmə deyirlər buna. 120-ci maddə verilməlidir. Və bu adamlar cinayətkar təşkilat kimi fəaliyyət göstəriblər. Bu barədə bir dəfələrlə bunun əlamətlərini sadalamışıq. Amma baş prokurorluq Xarəstun bəy israrla siz dediyiniz kimi bunu qrup şəklində şeylədi, mütüşəkib dəstə adım qoydu. Niyə? Çünki məsuliyyət dərəcəsi var axı. Cinayətkar təşkilat başqa şeydir, amma bugün sizin dediyiniz fakt bir daha subut edir ki, bu məhz cinayətkar təşkilatdır və bunun rəhbərliyi nəsə yuxarıda siyasi rəhbərlikdədir. Çünki əgər bir həkim, onu həkim demək mümkündürsə, o alçaq adama, mən istəyirəm onu hamı Azərbaycan xalqı tanısın, bu Elşad Quliyevindən zibildi, bunu hamı tanımalıdır. Və bu adam əsas vətənlər, həm Natiq Əliyevlə bir yerdə, o bu Qasım Hoca'da, o birisiyle bir yerdə, tərtərdə işkəncə vermə prosesində iştirak ediblər. İşkəncəni davam eləmək üçün, sağıtmaq üçün yox ha, işkəncəni davam eləyib, etiraf eləməyi, məcbur eləmək üçün uşaqları özlərə gətiriblər əsgərə zabitləri bizi. Sonradan da ordudan gedəndən sonra bunu yerləşdiriblər başqa bir nazirlikdə normal bir vəzifəyə. Ərəstun bəyən bu dediyi fakt olduqca vacibdir. Bunu gələk Qasım Məhmədov gil nəzərə alırlar. Kimdir o sehirli əl ki, o əsas təşkilatçı kimdir bunlar idarə edənlər, bunların başda duranlar? Bu Elşad Quliyev kimi cinayətkarı oradan götürüb, aparıb indi qoyubdur. Həkim komissiyasında, hərbi komissiyada iştirak eləyir. Orada da bizim əskər və zabitlərimizin qazilər hüquqlarını pozur. Süründürür. İntihara sövq eləyir, Qurban bəy. İntihara sövq eləyir. Bəli, intihara sövq eləyir. Kimdir o? Bunları idarə edən kimdir? Bu cinayətkar təşkilat deyilsə, sizcə belə bir şey mümkün mü? Ərəstun bəy o qədər vacib bir sual qoydu ki, hüquqşuna sövq mənim də yadıma saldı bunu. Kimdir o adam ki, başqa bir nazirlikdə cinayət törətmiş adamı başqa bir nazirliyə aparaq qoyur? Bunu təbii ki, müdafiə naziri elə bilməz, qətiyyən. Bunu Nəzməddin Sadıqov elə bilməz. Bunu müxtəlif dövlət orqanlarını idarə etmək, onlara göstəriş vermək hüququ olan şəxs eləyir. Biz o şəxs lazımdır. Və biz onu tapanda bilədik ki, hə, dövlətimizi böyük bir təhlükədən xilas eləmişik. Buyurun. Qurban bəy, İcazənizlə, mənə sual yoxdursa, mən tərk edeyim, amma bir də bir məsələyə toxunum, bax, bu materialla bağlı. Deməli, diqqət yetirin, 2 ildən də çox da, 2 il, 1 ay bundan əvvəl həmin veriliş efirə gedib və orada bir vasitə həmin o Kürt qardaşımız, Kürtdür o səhv eləmirəmsə, onu Kürt kimi alçaldıblar da işgəncələr zamanı, iyrənc hərəkətlər eləyiblər. Mən bayaq o verdiyiniz epizoddakı çıxış eləyən zərər çəkmişi deyirəm. Adını xatırlamıram, amma yadımda qalıbdır ki, deyir məni hər dəfə çağıranda, deyir, o Kürdü bura gətir. Görün, bax, bunlar bir millətdən arası ədavət də salıblar, məqsədli şəkildə. Bunlar nələr-nələr eləyiblər. Və o ifadəni bu adam, baba, bu efirdən 2 il, 1 ay əvvəl veribdir. İstintak maraqlıdır. Onu sorğulayanda sual veribdir mi ki, sən harda gördün bu adamları pəncərədən atılmağını? Orada ayrı kim var idi? Pəncərədən atmaq nə vaxtdan işgəncə metodu olubdur? Deməli, bunların hamısını örtbastır ediblər ki, ağır maddələr verilməsin. Bilirsiniz niyə, Qurban bəy? Ağır maddələr veriləndə adam anlayacaq ki, bu gedir əllə yaxlı. 15 il, 20 il, yaxın 10 ildə heç ona əfdə görünmür. O neyiniyəcək? Bütün qalan cinayətkarları təhvil verəcək. Məhz ona görə də o ağır maddələr oradan götürülür. Bu qədər dəstə, cinayətkar təşkilat kimi bunu dəyərləndirsən, burada başqa bir motiv ortaya çıxır və başqa bir sual ortaya çıxır. Bunların motivi nə olubdur? Və burada gəlir çıxır dövlətə xəyanət müddəsinə. Bəli, bəli. Əssalam. Və budur söhbət. Təşəkkürlər, Rəstun bəy. Çox sağ olun. Mən təşəkkür edirəm hər kəsə. Çalışacağım müzakirələrə daha intensiv qoşulum. İndi bir qədər sərbəstliyim artıqdır. Şükür Allah, şükür Allah. Oldu.
Biz sizi saxlamayalım. İstəyirsə dincəlin. Biz davam edirik. Sağ olun. Çox sağ olun. Sağ olun.